ve bismillahi ve billah ve bi zikri veliyyillah. Allahümme kun li veliyyikel Hüccet ibnil Hasan salavatuke aleyhi ve ala abaih fi hazihi saati ve fi kulli sa'ah veliyyen ve hafizen ve kaiden ve nasiren ve delilen ve ayn hatta tuskinehu erdeke tav'a ve tumetti'ehu fiha tavilan. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Zamanı imamının selamatçılığına, nazenin kalbinin şad olmasına ve zuhurunun tercihine salavat edilir. İltimas-ı dualar var, hacet olanlar var, müşkiller olanlar var. Garip ülkelerde olan kardeşlerimiz var, iltimas-ı dua edebilir. Allah herkesin olanla bahem müşküllerini həll eləsin. Hacetlerin reva eləsin inşallah ta'ala. Bu kardeşler ki, müşkülleri var ve garip yerdendiler, onların müşküllerinin həlline, salamatçılıqlarına ve cemiyen sizlerin kimin ne hacet var, reva olub müşküllerin aradan kalkmasına salavat ediyelim. Allahümme salli ala Muhammed. Bu müsibetli günler münasibetiyle başta Sərvəri Aləm Hazreti Bəqiyyətullahil Əzəmə başsağlığı dilirik. Allah ona səbri cəmil əta eləsin inşallah ta'ala. Allah bizi İmam Zaman Əcəlallah Fərəcəhü Şərifin məhzərindən ayrı salmasın. Onun arzularına uyğun yaşayan insanlardan qərar versin inşallah. Mövzumuz Hazreti Əbu Abdillah Hüseyin əleyhissalatu vəssalamın xüsusiyyətləri barədədir. Və bugün İmam Hüseyin əleyhissalatu vəssalamın əza məclislərinin xüsusiyyətindən danışacaq. Ki bu əza məclislərinin 8 xüsusiyyəti var. Mən bunları ki bənd-bənd oxuyuram. Bugün, dünən, sən gün falan. Bunların heç biri kiminsə bir beyninin məhsulu deyil ha. Yəni bu kiminsə fikri falan belə şeylər Allah bizi bunlardan uzaq eləsin. Bunlar hamısı Məsum əleyhissalatu vəssalamların sözləridir. İmam Sadiq əleyhissalamın, İmam Səccad əleyhissalamın, digər məsumların sözləridir. Nəinki hansısa bir alimin, elm əhlinin, mütəfəkkirin və s. belə deyil. Yəni, bunların hamısı məsumların sözləridir. Ola bilər, vaxt getməsin deyənə mən sənədləri qeyd eləmirəm. Hamısının sənədi var, kim istəsə soruşsa, ünvanın, adresi, hamısı məlumdur. Bunlar elə belə deyil. Və Allah da bizi uzaq eləsin ümumiyyətlə, çox-çox uzaq eləsin şəxsi fikirlərdən, kimlərinsə fikirlərindən. Və əlhamdülillah, Əhl-i Beyt əleyhissalamın sözü qurtarmayıb ki, məsələn, biz gedək kiməsə müraciət edək, Əhl-i Beyt məsələn desin ki, dayı, mən burada danışa bilmədim, çox bilmirəm, əstəxrullah, nəuzubillah. Əhl-i Beytin xüsusiyyəti budur ki, bilmirəm ifadəsi onlardan uzaqdır və illa istisna bəzi yerlər var ki, məsələn, Allahın zatı barədədir və ya bəzən bəda baş verəndə Allah istəməsə Əhl-i Beyt bilməsin ki, bilməzlər və illa Əhl-i Beyt əleyhissalam elmin, kəmalın, fəzilətin elə bir fövqündədir ki, elmdə ən dərinə getmişlər. Milyardlarla belə olsalar, elmdə ən dərinə getmişlər. Onların bir fəzilətini, bir dənəsini, həqiqətən bir dənəsini. Və bunlar, bax, bu söz də bizim sözümüzdür. Bax, bu söz də imam sözüdür. Bir dənəsini, bir giləsini heç kim dərk edə bilməz. Yəni, bu da bir filankəsin beynindən çıxan ifadə deyil. Ha. İmam Rıza Aleyhisselamın sözüdür. Bir dənəsini. Bir dənəsini belə heç kim dərk eləyə bilməz. Baxmayaraq ki, dəryalar mürəkkəb olsa, ağaclar qələm, mənim nişanələrimi sahib qurtara bilməzsiz deyib Allah təbarəkə və teala, o nişanələr Əhl-i Beytdir, görə sahib qurtara bilməzsiz. Onlardan bir dənəsini heç kim dərk edə bilməz. O sahib qurtarılması mümkün olmayanlar. Demək ki, bizim işimiz və s. dərk bizlik deyil, heç kimlik deyil. Heç kim dərk edə bilməz. Bir salavat deyin İmam Zaman Ağanın salamatçılığına. Allahümme salli Muhammed. Əza məclislərinin 8 xüsusiyyəti var. 1. Bu məclislərdə Əhl-i Beyt əleyhissalamın işi, yəni haqqı, sahib olduqları haq dirçəlir.
İmam Sadık aleyhissalatu vesselam buyurur ki, imamların hakkının bərpa olunduğu məclisdə oturan şəxsin qəlbi, qəlblər ölən günü ölməz. Belə məclislərə cəm olan şəxslər İmam Sadık aleyhissalatu vesselamın duasını öz üstünə götürür. Xahiş edirəm, bəndiləri mən sayanda diqqətli olaq, eşidək, heyifdir. İkinci, bu məclisdə nəfəs almaq təsbih savabına malikdir. Bunların hamısı hədisdir. 3. İmam Sadık aleyhissalatu vesselam buyurur, mənim sevdiyim məkan bu məclisdir. Bu sözün üstündən sadəliklə keçmək olmaz. Mənim sevdiyim məkan İmam Hüseyn aleyhissalam üçün, Əhl-i Beyt aleyhissalam üçün qurulan məclislərdir. Yəni bunu adi adam demir. Bunu o adam deyir ki, bütün məkanları görüb, cənnəti görən adam deyir bu sözü. Deyir, mənim sevdiyim məkan aradı, Əhl-i Beyt aleyhissalamın adına qurulan məclislər. Cənnəti görəndir ha bunu. Cənnət nə gözəllikdədir, nə qəşəng bir yerdir. Ki Allah özü vəsf etməkdə onu elə vəsf edib ki, yəni bizim nə qədər başa düşəcəyik, o qədər vəsf edib ki, bilir ki, başa düşməyəcəyik. O qədər əzəmətli və şövkətli bir yerdir. İmam belə bir kəsdir ki, o cənnətdən xəbərdardır. Və lakin demir, mənim sevdiyim yer cənnətdir. Deyir, mənim sevdiyim yer Əhl-i Beyt aleyhissalamın adına qurulmuş məclislərdir. 4. Bu məclislər İmam Hüseyn aleyhissalatu vesselamın nəzər elədiyi məkandır. Ərşin sağ tərəfində, Həzrət İmam Sadık aleyhissalam buyurur, İmam Hüseyn aleyhissalam ərşin sağ tərəfində əyləşib ona ağlayanlara və əza saxlayanlara baxır. 5-ci budur, müqərrəb, yəni Allaha yaxın olan mələklər həmin məclisdə hazır olurlar. Mələklər hazır olur heç, bir də var müqərrəb mələklər hazır olur o məclisdə. Allaha yaxın olan, bir gün İmam Cəfər Sadık aleyhissalamın huzuruna Cəfər ibn Əffan müşərrəf olur. İmam aleyhissalam onu öz yanına otuzdurur və buyurur, ey Cəfər, eşitdim İmam Hüseyn aleyhissalamın mərsiyəsində yaxşı şeirlər deyirsən. Dedi, bəli, sənə fəda olun. Həzrət buyurdu, elə isə oxu. Cəfər mərsiyə dedi, İmam aleyhissalam səhabələri ilə bərabər o qədər ağladı ki, göz yaşları üzünə və mübarək saqqalına axdı. Sonra buyurdu, ey Cəfər, Allaha and olsun, müqərrəb mələklər bura indilər sən oxuyanda və sənin şeirləri eşitdilər və bizim kimi və hətta bizdən də çox olar ağladılar. Mütəal Allah elə indicə bütün behişti sənə vacib elədi. Bir şeir oxudun, mərsiyə oxudun, Allah behişti sənə vacib elədi. Və günahlarını bağışladı. Hüseyn aleyhissalamı zikr edən və ağlayan hər bir şəxsə cənnət vacib olar və günahları bağışlanar. 5-ci, bu məclislər İmam Hüseyn aleyhissalamın qübbəsi hesab edilir, yəni minarəsi, qübbəsi hesab edilir. Və burada dua müstəcab olur. Bu səbəbdən bu məclislərdə İmam Zaman Əcəlallah Ta'ala Fərəcəhu Şərfi dua eləmək zərurət tələb edir. Çünki bu məclislərdə dua müstəcab olur. Qəlbün İmam Hüseyn aleyhissalatu vəssalama yandı, dərhal İmam Zaman ağanı dua elə. Dərhal ona başsağlığı ver, başlısar aşağı başsağlığı ver ki, məclis sənin məclisindir, mən sənin məclisinə gəlmişəm. Ki bu duaların nəticəsi nə olar? Zuhur tezləşər. Allah zuhuru qabağa çəkər. O naməlum olan vaxtı, zuhurun vaxtı məlumdur. Məlumdur, naməlumdur. Bəs sənin duavın, İmam əleyhissalamın zuhurunun tezləşməsinə təsiri var? Var, bə niyə eləmirsən? 7. Bu məclis ağlayanların meyracıdır. Bura Allahın xüsusi salavatı nazil olur. Nəticədə insanların dərəcələri bu məclislərdə artır. Hətta bir nəfər ağlasa, İmam Sadık aleyhissalam buyurur ki, bir nəfər ağlasa, ona lütf olunan rəhmət bütün məclis əhlini əhatə edəcək. Salavat zikr edər. Səkiz, bu məclislər ən şərəfli və ən üstün məclislərdən sayılır. Niyə? Çünki Əhl-i Beyt aleyhissalamın nəzəri var və etiqadımız da budur. Lütf eləyərlər, ağalıq eləyərlər, biz nökərlərə, biz gədalara İmam Zaman Əcəlallah Fərəcəhu Şərif o məclislərdə iştirak edər. Ona görə ən şərəfli məclis hesab edilir. Bu məclislərin təsiri nədir? Ki bu barədə də hədisləri qulluğuza çatdırıram.
və əlbəttə bəndlərlə. Bu məclislərin təsiri nədir? Nə təsiri var? Bir, bu məclislərin keçirilməsi Hazreti Peygamber Əkrəm sallallahu aleyhi və alihi və səlləmə hədiyyə hesab olunur, bəxşiş hesab olunur. Bu məclislə iştirak etmək Həzrətə bir hədiyyə hesab olunur, hüzuruna hədiyyə sayılır. Ki, sən bir növ hədiyyə göndərirsən Peyğəmbər üçün. İkincisi, Həzrəti Fatimə Zəhra salamullahi əleyhaya kömək sayılır. Çünki xanım Fatimə salamullahi əleyha öz balasını ağlayır. İmam Sadiq əleyhissalatu vəssalam bu xüsusda buyurur. Xanım Fatimənin köməkçilərindən olmaq istəmirsiniz? Ağlamağınızla ona kömək eləmək istəmirsiniz? Həzrəti Zəhra salamullahi əleyha elə nalə çəkir, elə nalə çəkir, hətta cəhənnəm naləyə gəlir. Cəhənnəm tufan qopardır. Ta inki Peyğəmbər Həzrəti Zəhra salamullahi əleyhanı sakitləşdirir. İmam Sadiq əleyhissalam buyurur ki, ağlamağınızla Fatimə-i Zəhraya kömək eləmək istəmirsiniz? 3. Allahın, Peyğəmbərin və hidayət imamlarının haqqı əda olunur. Bu məclislərin faydalarından biri də budur. Əhl-i beytin haqqı əda olunur burada, haqq dirçəlir. Mövzular danışırsan, başına açılan zülümlər danışılır, insanlar ayılır, agah olunur və sən sabah gedib başqa yerdə danışırsan və nəticə hesabı ilə övladı və ailə və danışırsan və bu haqq yaşadıqca yaşayır. Əlbəttə, qurutmağa çalışanlar heç bir vəcəllə bunu indiyənə qədər bacarmayıblar, bütün var yox güclərini qoyublar, heç nə eləyə bilməyiblər, bundan sonra da eləyə bilməyəcəklər. İnne li qatlil Hüseyn hararatan fi qulubil mu'minin la tabradu abada. Hüseynin qatli möminlərin qəlbində elə bir hərarət yaradıb ki, heç vaxt soymayacaq. Sən deməyirsən bu kişi yalan deyir? Hamı yığışsa bu kişini yalancı çıxarsın, mümkün olar? Allah birinə izzət versə kimsə onu zəlil edə bilər? Mümkündür. Bu kişi bu sözü deyib qurtardı getdi, nöqtəsini də qoyub. Bu hərarət heç kimin qəlb möminlərin qəlbində heç vaxt soymayacaq. Dördüncü, bu məclislər İmam Hüseyn əleyhissalatu vəssalama kömək vasitəsidir. Varmı mənə bir kömək edən nidasını bu məclisləri keçirtməkdən əda etmiş olur. Hələ də o səs gəlir də, varmı mənə bir kömək eləyən? Həl min nasirin yansırni? Varmı mənə bir kömək eləyən? Ölməyib bu ifadə. Bu söz hələ də diridir. Bu köməkdir. Bax, bu məclisi, bu şüarı saxlamaq köməkdir. Allahın şüarını diri saxlamış olur. 5. Risalətin əcrinin ödənilməsi hesab olunur bu məclislər. Məvəddətə fil qurba ayəsinin ayəsi məclisdə iştirak edənlərə şamil olur. Qul la əsəlukum əleyhi əcrən illəl məvəddətə fil qurba denən bu Peyğəmbərliyimin müqabilində sizdən yalnız qohumlarıma məvəddət istəyirəm ayəsini əmələ gətirmiş olursunuz məclislərdə iştirak etməklə. Ki, qohumu İmam Hüseyn əleyhissalamdır, ona məhəbbəti bildirirsən. 6. Bu məclisləri tərk etmək, iştirak eləməmək və ya yüngülləşdirmək o həzrətə zülüm hesab edilir, zülüm sayılır. İmam Hüseyn matəm ola, Muharrəm ola, Aşura günləri ola, məclislərdə iştirak etməyəsən və ya özün məclis təşkil etməyəsən, hələ tək tənhada oturub məclis qurmayasan İmam Hüseyn üçün zülüm hesab olunur. 7. Bu məclislər bütün müsibətlərin və ağlamaqların təsəllisidir. İmam Rıza əleyhissalam İbn-i Şəbibə buyurur, əgər bir şeyə ağlamaq istəsən, Hüseyn ibn-i Əliyə ağla. Mən çətin gəlir bu ifadəni həmişə oxumaq, hər dəfə dəyişirəm o sözü. Amma dəyişmək də bir qolu icazəli deyil də, olduğu kimi gərək deyəsən imamın sözünü, amma çox çətin gəlir adama, Allah bağışlasın, imam üzr istəyirəm, xəcalət çəkirəm, buyurur ki, onun başını, qoyunun başını kəsən kimi kəsdilər. Allah zalim qövmə lənət eləsin. İmam Sadiq əleyhissalam, İmam Hüseyn əleyhissalama ağlamağın faydalarının xüsusunda buyurur. İnşallah oxuyuram indi İmam Hüseyn əleyhissalatu vəssalam üçün təqribən deyəsən 7-sini yazdım yadımdan çıxır, amma indi oxuyacağım İmam Hüseyn əleyhissalatu vəssalama ağlamağın faydaları. 1. Ruh bədəndən çıxan zaman şiddətli əziyyəti olur.
ruh bədəni tərk eləyəndə. Həm böyük qorxusu, həm də şiddətli əzabı olur ruh bədəni tərk eləyəndə, can verəndə. Əli əleyhissalamın buyurur əleyhissalam, ölümün vəsfə gəlməyən və dünya əhlinin ağlına sığmayan çətinlikləri var. Əleyhissalam deyir, ölümün ağla sığmayan çətinlikləri var. İmam Hüseyn əleyhissalama ağlamaq həmin şiddət və çətinliklərdən insana nicat verər. İmam Sadiq əleyhissalam, bunu oxuyuram, ikin ardında sənədi deyəcəyəm. İmam Sadiq əleyhissalam, Məsmə və ya Mismə İbn Məlikə buyurur. Sən İraq əhlindənsən, İraqlısan, Bəslədə yaşırmış. İmam Hüseyn əleyhissalamın ziyarətinə gedirsən, dedi xeyr, nasibilərdən olan düşmənlərim var, qorxuram valiyə xəbər versinlər, çünki mən təqiyyəni tərk eləmiş adamam. O da mənə cəza versin. Buyurdu, o həzrətin müsibətini yad edib ağlayırsan, dedim, bəli, Allah'a and olsun, yad edirəm və ağlayıram, hüzün və qəm-qüssənin əsəri məndə zahir olur, yeməkdən və su içməkdən qalıram. Bax, bu cür ağlamaq var. Elə qəmgin oluram, elə qəmlənirəm, yeməkdən və su içməkdən qalıram. Hədisləri oxumayan adam öz beyniyinə nə gəldi danışır. Biri, məsələn, şiddətli əzadarlıq edir, layiqincə əzadarlıq edir, əlhəmdülillah. Görsən, deyir ki, belə əzadarlıq edənlər, ona çatmır. O müsibəti başa düşməyib, bildin? Başa düşsə belə deməz, hədis oxusa belə danışmaz. Həzrət buyurdu ki, bil ki, ona dedi, bil ki, ölüm anında bizim atalarımızı görəcəksən. Onlar ölüm mələyinə elə tapşırıq verəcəklər ki, bu sənin gözlərinin işıqlanmasına səbəb olacaq. Günah əhlinə ölüm mələyi dəhşətli və çox qorxulu surətdə görünür. Ancaq İmam Hüseyn əleyhissalama ağlamaq bu dəhşətdən nicat verər. Məsməyə deyir ki, ölüm mələyi sənlə çox mehriban, xoş rəftar eləyəcək, ölüm mələyi sənin üçün anondan mehriban olacaq, məlumdur ki, mehriban ananı müşahidə eləmək qorxu doğurmaz. Kamilu ziyarat, babı 32, hədis 7. İmam Sadiq əleyhissalamdan. 2. İnsanın qəbrə qoyulması böyük müsibətdir. Çünki hədislərdə var, insan orada böyük bir vəhşətlə üz-üzə gəlir. Buna görə müstəhəbdir meyyiti qəbrə yaxınlaşdıranda 3 dəfə yerə qoyasan, dərhal qoymayasan ki, qəbrin qorxusuna hazırlaşsın. Qəbrin qorxusuna hazırlaşsın, dərhal qoymayasan. Bizdə bu adət biraz dəyişilib, evdən götürəndə 3 dəfə götürüb qoyurlar, amma bu cür deyil. Qəbristana gedənə qədər yerə 3 dəfə qoyasan. O sanki bir qədər rahatlaşır ki, hə, aparmadılar məni də, qoydular yerə. Sonra təzdən götürürsən, aparırsan, onun üçünə yenə qorxu gəlir, təzdən yenə qoyursan yerə. Bir qədər yenə rahatlaşır ki, aparmadılar məni, aparmırlar, o qorxulu evə aparmırlar məni. Sonra götürürsən təzədən, yenə bunun içinə qorxu gəlir, artıq örgəşmişsən, qəbrin də yanında gətirib qoyursan yerə. Belə olanda o rahatlaşır ki, day məni qəbrə qoymadılar. Allahın mərhəmətinə baxa, bu şəriəti Allah qoyuba. Ki, 3 dəfə bunu qəbristana qədər apar, yerə qoy. Hədislərdə qeyd olunur ki, kim bir neçə mömini sevindirsə, Allah taala bir xoş simalı surət yaradar, bu surət meyyitdən qabaq qəbrə daxil olar, onu qarşılayar və buyurar. Ey Allahın dostu, Allahın kəraməti və razılığı ilə sənə müjdə verirəm. Arxayın ol, mən qiyamət gününə qədər sənin munisin olacaqam. Kim bir neçə nəfər mömini sevindirsə, bu belə olacaq. İndi yaxşı, bu adi bir neçə mömini sevindirməyin müjdəsidir. Allah bir gözəl simalını göndərir ki, bu qəbirdə qorxmasın. Bəs indi İmam Hüseynə ağlamaq kimləri sevindirir? İmam Sadiq əleyhissalam buyurur, İmam Hüseynə ağlamaq bizləri sevindirir və düşmənlərimizi qəzəbləndirir. İmam Sadiq əleyhissalam buyurur, İmam Hüseynə ağlamaq Fatimə-i Zəhra salamullahi əleyhanın sevincini artırır. İndi sevindirməkdən yaranan surəti təsəvvür eləmək olar ki, necə bir surət gələcək qəbrə. 3. Fikrin gedirsə, İmam Zaman ağanı yada sal, bir dənə qəşəng salavatdır.
Allahümme salli ala Muhammed ali Muhammed. 3. Qəbirdə və bərzəxdə qalmaq şiddətli əzab və böyük bəladır. Əli Əleyhisselam buyurur, onlar hər an fəryad edərlər. Bizi bu qəbrin sıxlığı təngə gətirib, başımıza tökülən qumlar üzümüzü dəyişib, səfamız və dəyərimiz aradan gedib, vəhşətimiz çox uzun çəkdi, deyərlər. İmam Hüseyn əleyhissalatu və salama ağlamaq bu məqamda köməyə yetişəcək. İmam Sadiq əleyhissalam buyurur, ona ölüm anında yetişən sevinc qiyamətə qədər onu tərk eləməyəcək. 4. Qiyamət gününün zəlzələsi dəhşətli mənzələ və böyük qorxusu var və qorxulu bir yerdir. O günün şiddətli və ağır məqamları var. Çox ağır məqamları var, ona görə də qiyamətin çoxlu adı var. Yomul həsrət, elə belə deyil. Bunlar adlanmışın özü deyil kimi, yəni məsələsi budur ki, yəni belə mətləblər var burada. Məsələn, yomul həsrət, həsrət günü. Həsrət çəkiləcək məqam. Sirlərin açılacağı gün, yomə tubulə sərair. Sirlərin açılacağı gün. Vaqiyə, şiddətli ağrı olan gün. Çoxlu 17-18 adı var. Bu dayanacaqları keçmək üçün böyük savablara, çoxlu ibadətlərə ehtiyac var. Xanım Zəhra salamun əleyhə Peyğəmbərdən soruşur. Oğlum Hüseyn əleyhissalamın əzasını kim saxlayacaq? Buyurdu Peyğəmbər, ümmətimin bütün yaxşı insanları. Qiyamət günü Hüseyni ağlayanların əlindən tutub cənnətə daxil eləyərəm. Əvaulimul ulum, cild 17, səhifə 34. Əli Peyğəmbərin əlində olanın vəziyyəti necə olar qiyamət günü? 5. Əməl namələri oxunan vaxt və sorğu sual olunan zaman vəziyyət çox şiddətli olacaq. Əməlin namələri, Əl-Haqqəh surəsini bir dənə oxusaz kifayətdir. Namələr, namə-i əməl, bunlar oxunacaq. Bəziləri deyəcək ki, Ha-u-muqrəu, kitabiyə, gəlin mənim kitabımı oxuyun. Mən dünyada başa düşmüşdüm, hesab kitab verəcəyəm. Görün, mən üçün necə gözəl sözlər yazıblar. Amma bəzilərinə deyəcək, ləm utəma hesab, kaş bu hesab mənə verilməyidi və kaş mən bilməyəydim orada nə yazdım və kaş ölüm həmişəli yolaydı, Əl-Haqqəh surəsində. Həm əməl dəftəri sağ tərəfindən verilənlər haqqında olan ayələr var, həm əməl dəftəri sol tərəfindən verilənlər üçün. İmam Hüseyn əleyhissalama ağlamaq bu məqamda dağda yetişəcək. İmam Sadiq əleyhissalam buyurur, ona ağlayanlar ərşin kölgəsində olacaqlar və sair insanlar isə soru-suala çəkiləcəklər. Kamil-i Ziyarat, bab 26, səhifə 81. İmam Həsən Əsgəri əleyhissalam buyurur, bir nəfər cəhənnəmə gedəcək, tərəzisin ağır gəlib, bir zərf gətirib qoyacaqlar onun tərəzisinə, sol tərəfə. Zərf qoyulandan sonra sol tərəf ağırlaşacaq, öz istəyəm, sağ tərəf ağırlaşacaq, yəni adamın işi düzələcək. Bir mələk gəlib deyəcək ki, sənin günahların bağışlandı, sən həm özün, sən həm sənin günahların bağışlandı, həm valideynlərin günahları bağışlandı, həm ailəvin günahları bağışlandı, həm də istədiyini salıb cənnətə apara bilərsən, şəfaət edib cənnətə apara bilərsən. Tərəf deyəcək, ilahi, mənim elə bir əməlim yoxdur. Bunu eləməyə mənim elə bir əməlim yoxdur. Mələk deyəcək, bu zərfin içində yazılıb ki, sən Həzrət Əbu Abdillah Hüseyn əleyhissalatu və salama göz yaşı tökmüsən. Bu, bunun əcridir. 6. Sirat körpüsündən keçmək dəhşətli qorxusu ilə bərabər bir haldır. Dəhşətli qorxusu var. Mömin də, qeyri-mömin də. Sirat körpüsü qorxacaq, qorxulu yerdir. Niyə? Gözlə görəcəyim bir dənə şeyin üstündən keçir ki, onun adı cəhənnəmdir. Əlbəttə bu olmalıdır ya, Məryəm surəsinin 71-ci ayəsinə əsasən mütləq olacaq. İnsanlar bu körpüdən müxtəlif növlərdə keçəcəklər. Bunun hədisini bir dəfə danışmışam, uzundur. Qısa deyirəm, bəziləri ildırım surəti ilə keçəcək, bəziləri zəhmətlə keçəcək ama, bəziləri
bir dəstə cəmaat oradan keçəndə kəpənə kimi oda düşəcəklər. Lakin İmam Sadiq Aleyhisselam buyurur, Hz. Peyğəmbər sallallahu aleyhi ve sellem İmam Hüseyin'e ağlayanların əlindən tutub siratdan keçiləcək. Təfsiri Qummi cild 2 səhifə 421. 7. Ağlayanlardan elələri olacaqlar ki, onlar cəhənnəm əhli olacaqlar. Onlar layiqdirlər ki, cəhənnəmdə yansınlar. Onların yeri cəhənnəmdir. Mən daha bilmirəm, onların qəbri necə olacaq, bərzəxi necə olacaq. Amma onlar layiq olacaqlar ki, cəhənnəmdə yansınlar. Onların haqqı bu olacaq ki, elə cəhənnəmdə yansınlar. Bu zaman Həzrəti Peyğəmbər və Həzrəti Zəhra gəlib Allahdan xahiş edəcəklər ki, onları cəhənnəmə aparlar. Və onların şəfaəti qəbul olacaq. Cəhənnəmdə bir dənə qapı var. Bilirsiniz, biri Həzrəti Fatimə Zəhranın bir dənə də qapı var. Həzrət Əbu Abdullah Hüseyn əleyhissalamın qapısıdır. Həzrət gəlib orada dayanacaq, deyəcək ilahi, mənim üçün ağlayanlar, ağladanlar, kövrənənlər, özlərini ağlamağa, ağlayanlara oxşadanlar buradan çıxardı. Allah da oradan çıxardacaq. Əziz eşidənlər, bu keyfiyyətləri və qəribə xüsusiyyətləri eşidəndə təəccüb eləmə, iman gətir. Bu səbəblər bir damla göz yaşına xatir deyil. Bu, İmam Hüseyin'in xidmətinin müqabilində Allah'ın ona verdikləridir. Bu, İmam Hüseyin üçündür. Allah hər şeyin verib İmam Hüseyinə. Çox eşitmisən ki, hansısa padişah, hansısa bir adamın, bir nəfərin cüz'i xidmətinin müqabilində böyük-böyük xəzinələr verib. Az eşitmisən? İndi mülkün padişahı. Mülk deyəndə nə bir şey? Nə düşünürsən? Hər şeyin padişahı İmam Hüseynin əzəmətli xidmətinin müqabilində nə versin ona? Və bunları verir. Bir zərrəsi bunlardır. Eşitməli bir dənə şey oxuyuram. Bir dənə alimimiz var. Fəxrəddin Tureyhi. Adını eşitməmsə ama kitabının adını çəkəcəm, eşitmişsiniz kitabını. Fəxrəddin Tureyhi. Bu şəxs şiyyə aləmində birinci alimimizdir ki, Quranın və hədislərin çətin sözlərinin izahı barədə kitab yazıb. Birinci alimimizdir. Kitabın adı Məcməul Bəhreyn. Mərhum Tureyhinin kitabıdır. Çox əsəri var, lakin məşhur kitabların Məcməul Bəhreyndir. Bir dənə də kitabı var, adı Müntəxəbdir. Müntəxəb eşitməli bir dənə hadisə nəql edir o kitabda. Deyir ki, Seyyid Əli Hüseyni deyir, bir dəstə müminlərlə bir yerdə müqəddəs Məşhəd şəhərində idim. Aşura günü gələndə dostlardan bir nəfər məktəl oxumağa başladı. Məktəl bilirsiniz də nədir? Orada baş vermiş hadisələri bir-bir zikir eləməyə deyirlər. Gəlib bu yerə çatdı ki, İmam Baqil əleyhissalam buyurub, kimin gözündən milçəyin qanadı qədər yaş axsa Allah onun günahlarını bağışlayar. Hərçənd bu günahlar dəryaların köpükləri qədər olsa belə. Bu hədisə çatdı. Bu hədisi deyəndən sonra məclisdə olan bir nəfər bu xəbəri inkar eləyərək dedi. Bu əql ilə düz gəlmir. Bu ağılla düz gəlmir. Uzun mübahisə oldu. Cəmaat dağılışdı. Həmin şəxs yatıb yuxuda gördü ki, qiyamət günü bərpa olub və o da teşnə haldadır, susuz. Hər tərəfə baxıb su axtarır ki, sərin su ilə dolu olan böyük bir hovuz görür. Hovuzun ətrafında iki kişi və qaraya bürünmüş qəmli bir qadın dayanmışdılar. Soruşur ki, onlar kimlərdir? Cavab verib deyirlər ki, Həzrəti Peyğəmbər, Həzrəti Əli və Həzrəti Fatimə salamullahi əleyhimdir. Şəxs xanım Fatiməyə yaxınlaşıb su istəyir. Xanım tünd baxışla ona nəzər yetirib buyurur. Sən göz yaşının fəzilətini inkar edirsən? Şəxs yuxudan oyanır və dediyi ifadələrə görə istiğfar edir. Müntəxəbə Tureyhi, 2-ci cild səhifə 83. Baxız, ay möminlər, bu cür nə inkarlarda İmamın məqamı kiçildilmiş olar, ha, nə bada. Bunları inkar eləməyin nəticəsi imamın məqamını kiçiltməyə gətirib çıxardar. Ki, imamın məqamın kiçildirsə, inanmırsan ki, Allah ona belə şeyləri verər.
Çünki bu bəxşişlər İmam Hüseynə verilib, ondan keçib bizə gəlib çatır. Bir dənə salavat hədiyə ilə İmam Zaman salamatçıdır. Allahümme salli ala Muhammed, ali Muhammed. Bir nəfər gəldi İmam Sadiq əleyhissalatu vesselama dedi ki, ağa, qiyamət günü bizim işimizi aydınlaşdır günə. Bizə şəfaat eləyəcəksən ya yox? Bir tərəfdə deyirsən ki, qiyamət günü sizin hamınıza şəfaat eləyəcək. O tərəfdən deyirsən ki, namazı yüngül tutanlara bizim şəfaətimiz çatmayacaq. Bizim məsələmizi roşən aydınlaşdır ki, qiyamət günü bizə şəfaat eləyəcəksən ya eləməyəcəksən. İmam əleyhissalam buyurdu, ürəyiniz rahat olsun, qoymarıq orada sizə çəp baxsınlar. Ki, qiyamət günü sizə şəfaat eləyəcək. Bir hədisdə deyir, düşmənlərimizin acığına sizə şəfaat eləyəcək. Düşmənlərimizin acığına hamımıza şəfaat eləyəcək. Bir hədisdə buyurur ki, sizi düşmənlərimizin qoyulduğu kəfəyə qoymarıq. Onların düşdüyü yerə sizi düşməyə qoymarıq. Yəni, aramıza fərq qoyacaq. Bu vasitələrin bəs ən çoxu hardadır? Bu vasitələrin ən çoxu kimdədir? İmam Hüseyn əleyhissalatu vəssalamdadır. Şeytan dad elədi Aşura günü. İmam Hüseyn şəhid olanda dad elədi, qışqırdı. Dedi, insanoğlunun hidayət qapıları açıldı. İnsanoğluna o qədər qapı açdılar, o qədər qapı açdılar hidayət olmaqdan ötürü. Ki, mən nə qədər zəhmət çəkəcəyəm bunları cəhənnəmə töküm, nə qədər də bu yandan qapı açdı İmam Hüseyn ağa bunları cənnətə aparmaq üçün. Öz övladların yığdı başına, nəsl əqrabasın, cin tayfaların yığdı başına. Qulaq as, gönlə inədi ya. Tapşırdı, nə qədər bacarırsınız, bu hadisə barədə cəmaatın ürəyinə şək şübhə salın. Nə qədər bacarırsınız, şək şübhələrə salın cəmaatı. Kərbəla dəstigahı barədə və digər şeylər barədə şək şübhəyə çıxardın, salın. Hərdən biraz fəlsəfəçi adamlar çıxardın tökün ortalığa, ağla düz gəlməyənləri inkar eləsinlər. Hərdən biraz mötəzi ləfəson adamlar çıxardın, onlar da bir yandan desinlər ki belə. Hərdən belə hədisləri inkar eləyənlərdən yığın gətirin ortalığa doldurun, deyin ki, hər hədis düzdür, elə hər hədisin dalıca düşmək olmaz. Belə nə qədər bacarırsınız doldurun, ondan şəkk eləsinlər, şəkkə düşsünlər. Aşura haqqında, Kərbəla haqqında, İmam Hüseyn əleyhissalatu vəssalamın müsibəti barədə və s. Bu o şeytandır ki, onun əsas hədəfi bizi dövrün imamından uzaqlaşdırmaqdır. Əsas hədəfi budur. Hər dövrdə hədəfi olub da, hər dövrdə ən əsas hədəfi nə olub? İnsanları dövrün imamından uzaqlaşdırmaq. Ay şiyələr! Ay imam zamanı özünə imam bilənlər, İmam Sadiq əleyhissalam ərk eləyib hamınızı qırmacdan keçirdər. Ərk eləyib. Niyə? Ki öz imamı, yəni istəyib ha, can yandırıb, ürəyi yanıb. Nəinki düşmənçilikdən vurar sizi, ya yox. Ürəyi yandıqsından vurar, qırmacdan keçirdər ki, axı sən, ay imam zamanın yetimi, sən niyə imam zamandan uzaq gəzirsən? Sən niyə onu az yad eləyib, az xatırlayırsan? Ay imam zamanın yetimi, əli onundan kəsilmiş. O sənindir, sən də onun. O sənə aiddir, sən ona aidsən. O sənin böyüğündür, sən də onun balası. İmam Sadiq əleyhissalam, eşitmişsiniz bunu. Amma da danışmaq lazımdır, çox danışmaq lazımdır. İmam Sadiq əleyhissalam oturmuşdu bir dəstə sahabələrlə. Dedilər ki, ağa, bir nəfər dedi onlardan, dedi ki, ağa, biz səni çox istəyirik. İmam Sadiq əleyhissalama dedi. İmam Zaman həmişə hazır, nazırdır da. Dilindən bir dənə denə, İmam Zaman, biz səni çox istəyirik. Bunun təsiri var adamın ürəyinədir. İmama dedi ki, sənlə bizim münasibətimiz, bizim bağlılığımız necədir? İmam dedi, yumurta gətirin. Yumurtanı atdılar, qabaqlarında köz var idi, od yanırdı. İmam dedi, yumurtanı atın közün içine, attılar közün içine. Bir az pişdi, imam dedi, götürün onu, soyun verin mənə. Soydular, verdiler İmam Sadiq əleyhissalama. İmam Sadiq götürdü,
soyandan sonra ayırdığı sarısıyla ağını dedi, sizle biz bab beleyik, karışmışız birbirimize bu zünle. Şiyeler ne dedi? Sonra bakır da ardı da var. İmam götürdü üzüğüyle, üzüğünü çıxartdı barmağından. Başladı sarısıyla ağını əzməyə, əzdi, əzdi, əzdi. Ağı sarıya, sarını ağa, qatdılar birbirinə. Dedi, sizle biz bak beləyik. Sizle biz beləyik, şiyələr. İmam Zaman əleyhissalatü vəssalamın fərəci üçün duanı yaddan çıxartmaq olmaz, gerek helə dilində olsun, helə dilində olsun. Biraz tez gəlmədisə, bəziləri zorlusu da çox tez gəlirsən, otur başı sal aşağı, 100 dənə İmam Zaman ağanın zuhuru üçün salavat denən. Ya məsələn, bir dənə ziyarət-i aşura götür, oxu İmam Zaman ağanın salamatçılığı üçün. Ziyarət-i aşuranı oxuyursan, İmam Hüseynin ürəyi bir yandan ələ alırsan, o yandan ağanın salamatçılığı üçün oxuyursan, zuhuru üçün oxuyursan, o yandan da Həzrəti Bəqiyyətullahın ürəyini ələ alırsan. Hər işi başlayanda, əvvəlində İmam Zaman üçün bir dənə fərəz duası, onun salamatçılığı üçün dua oxu. Yadınıza gəlir, qulluğunuza ərz eləmişdim möhtəşəm, möhtərəm, böyük, əzəmətli bir dənə alimin ifadələrini. Özüm üçün o qədər dua edirik, Allah məni salamat elə, işini həll elə, problemlərimi aradan qaldır, onu belə elə, bunu belə elə, filanı belə elə. Sən kimsən axı? Eləməli sənə dua, mən onu demirəm. Mən bax tutar özümə deyirəm, mən kiməm? Mən ölsəm bu dünyada nəsə dəyişəcək? Hə? Mənim ölməyimlə, mənim yox olmağımla aləmin nizam intizamı itəcək? Hə? Nə olacaq? Varlıq aləminə nəsə bir təsir olacaq mən ölsəm? Bəs İmam Zamana bir şey olsa nə olar? Ən vacib adam odur da. Necə olur özünü bu qədər dua edirsən? Olub olmamağın üçün varlıq aləmində bir təsiri yoxdur olub olmamağın. Halbuki olması varlıq aləminin nizamını saxlayır. Onu niyə dua eləmirsən? Oğlu dua edirsən, nəvəvi dua edirsən, qızını dua edirsən, gəlinini dua edirsən, nə bilim bacını dua edirsən, qardaşı dua edirsən, eləməlisən. Amma yaxşı bunlardan vacibi var, var bu aləmdə ya yox. Hər kəsdən vacibi var bu aləmdə. Məclisə girəndə çıxanda bir dənə başsağlığı ver. Nə olur bəyəm? Girəndə çıxanda bir dənə başsağlığı ver. Əzan dinə sənin əzandır. Bu əzan sənindir. Məclisin sahibi sənsən. Ehsanlar verirsiniz də bu günlərdə. Ağanın adından verin, salamatçılığı üçün verin, zuhuru üçün verin. İmam Rıza buyurur, qunutlarınızda onu dua eləyin. Unutmayaq ki, bəlaları başımızdan dəf eləyən odur. Ağacdan yarpaq onun icazəsi olmadan düşmür. Enib qalxan hər bir şeydən xəbəri var. Unutmayaq. Digər məsələ özüvə diqqət məsələsidir. Bədən üzvlərindən müğayyət olmaq Muharrəmin şərtlərindəndir. Özüvə diqqət eləməsən, yaxşı əzadarlıq elə bilməzsən, Allah qismət eləməz, tövfiqi alar əlindən. Gözvü qormalısan, ağlaya bilməzsən. Çox ağlaya bilməzsən, yaxşı ağlaya bilməzsən. Gərək gözvü qoruyasan, na məhrəmdən qoruyasan, haramdan qoruyasan, təsiri var. Nəcəf üləması deyirlər 45 gün qabaq başlayarmışlar, özlərini təzkiyə, təcziyə eləyərmişlər, məhrəmlik gəlir. Çox-çox diqqətli olurmuşlar, həddindən artıq. Ki, gözümə, əlimə, ayağıma, dilimə diqqət eləyim. Bəzən adam var, adam olur. Hətta ağzını açıb bir dənə salavat deyə bilmir. Niyə? Dilinə fikir vermir. Dilinə fikir vermir, dilinə fikir vermir, bir dənə salavata əlinir deyə bilmir. Çox mühümdür İmam Hüseyn əleyhissalama ağlamaq, ay möminlər. Göz yaşı ruhumuzda və ürəyimizdə inqilab eləyir. Bir istəkan suyu qoy qabağa, rozaxan lazımdır sənə. Gələ rozaxan olsun, ağlayasan. Ged evə axşam, bir istəkan suyu qoy qabağa, bax ağla. Dinlən, nə olardı bu sudan bir damcı Əli Əsqərə verəydilər. Ha? Roza döyür. Bir istəkan su bəs eləyirdi də 6 aylığa. Qoy qabağıma denən nə olaydı bu sudan bir damcı verəydilər Həzrəti Əli Əsqərə? Nə olaydı bu sudan verəydilər Həzrəti Əbəlfəzə sonra qolların kəsəydilər? İmam Zeynül Abidin əleyhissalam keçdi qəssabın qabağından. Aşuranı diri saxlamaq istəyir. Keçdi qəssabın qabağından. Gördü heyvanın başını kəsir. Dedi, su vermisən buna, müstəhəbdir axı, heyvana su verməmiş, başını kəsməmiş su vermək.
Dedi, su vermisən? Dedi, ağa, elə şey olar. Heyvana su verməmiş, başını kəsərlər. İmam başladı zar zar ağlamağa. Dedi, mənim atamın başını su verməmiş kəsdilər. Qəbrinin üstünə yazdı, qətəluhu ətşana. Haza qəbrül Hüseyin ibn Ali qətəluhu ətşana. Bu Hüseyin ibn Ali'nin qəbridir, onu susuz öldürdülər. Başını susuz kəsdilər. Su dedi, qılınc vurdular. Su dedi, ox vurdular. Su dedi, daş attılar. Ümmül Bəninin birinci oğlu dünyaya gəlir, Həzrət Əbəlfəs. Bütün Əhl-i Beyt əleyhimussalam yığışdılar Əl-İslamın evinə. Qəmbər qaça-qaça yetdi xurmalıqlara Həzrət Əl-İslamı tapsın, xəbər versin. Həzrət Əleyhissalatu vesselam'a xəbər versin ki, Əbəlfəz dünyaya gəldi, Əbbas dünyaya gəldi. Ümmül Bəninin birinci oğludur. Salamullahi əleyha. İmamın əlində bel, külünc var idi. Xəbəri eşidən kimi atdı yerə. Üstü başı toz torpaq idi, təmizləmədən. Tez hərəkət elədi evə tərəf. Qəmbər deyir, belə şad xəbərlər verəndə muştuluq verərdi mənə həmişə. Muştuluq vermədən, elə tez-tez getdi. Getdi, neçə metr getdi, birdən diyandı, qayıtdı dala. Qayıtdı dala, qollarını açdı, qucaqladı məni, üzümdən öpdü. Qəmbər deyir, mənim belə muştuluğum buydu, dövrün imamı məni qucaqlasın. Dövrün imamı məni qucaqlasın, bağrına basın. Gör necə sevinir əleyhissalam o dünyaya gələndə. Qaça-qaça. Bəzi tarixçilər yazırlar, iki dəfə yıxılıb da yerə qaçanda. Bilirsiniz, ay şiyyələr, mənim işim qəmi yada salıb ürəklərimizi kövrətməkdir. Siz bilirsiniz, o kişinin iki dəfə ayağı titriyib, iki dəfə dizləri əsib. Bu, o kişilərdən də öyrək, bu kişi Xeybər fəth eləyən kişidir. Bu, bir əli ilə Xeybərin o cümlə qalın divardan olan, daşdan olan, betondan olan qapısını götürüb atan kişidir ya. Bu, Xəndəkdə Əmr ibn Əbdəvidir, məhv eləyən adamdır. Bu Ühüddə Peyğəmbərin üstünə yüzlərlə adam düşmüşdü, arxasını dönmədən onları məhv elədi, belə kişidir. Amma elə ki, eşitdi Fatimə-i Zəhra dünyasını dəyişir. İmam Həsənlə İmam Hüseyn evə gir, məhcidə girəndə onların vəziyyətini gördü, dizləri dolaşdı bir-birinə, yıxıldı yerə, üzünə su vurdular, ayıltdılar. Biri də Həzrət Əbəlfəz dünyaya gələndə, indi sevincindən qaçır ayaqları bir-birinə dolaşdı, yıxıldı yerə. La ilahe illallah, deyir tələsi düşdü yola, gəldi evə daxil oldu. Ümmül Bənin uşaq dünyaya gətirib, ana övlad dünyaya gətirib. Birinci onun halını soruşdu. Bak, uşaq dünyaya gətirib, baxın. Dedi, necəsən Ümmül Bənin, halın necədir? Cavabdakı ədəbə bax, buyurdu ki, Əmir Əl-Mümininin duası ilə onun kənizinin halı yaxşıdır. Kənizinin halı yaxşıdır ya. Mən Ümmül Bəninin ədəbindən danışmışam sizə. Ağa buyurdu, uşaq hardadır? Ümmül Bənin dedi ki, demədi oğlumuza, dedi, oğluvuz otaqdadır. Oğluvuz otaqdadır. İmam Həsən Əleyhisselam təşrif gətirdi. Hamısı evlənmişlər, öz evləri var idi. İmam Həsən əleyhissalam təşrif gətirdi. İmam Hüseyn əleyhissalam təşrif gətirdi. Xanım Zeynəb salamullahi əleyha təşrif gətirdi. Ümmü Kulsum salamullahi əleyha təşrif gətirdilər, yığışdılar evə. Həzrəti Əbbası Əli əleyhissalam beşikdən götürdü. Götürdü beşikdən. Rozə babıdır daş. Götürdü beşikdən. Bax, fəqqəb hər biri rozədir. Sözlərin hər biri rozədir, bax. Fəqqəb bələ aynəyi, birinci gözlərindən öpdü. Və qəbbələ rəsəhu, sonra başından öpdü. Sırayla öpür. Və qəbbələ məvabi əmin sədrihi, sinəsindəki bəzi yerləri öpməyə başladı. Sonra neynədi? Bax. Və qəbbələ yədəyihi hətta ədədə, əlindən başladı çiyninə qədər öpməyə başladı. Əlindən başladı çiyninə qədər öpdü.
Hazreti Abbas'ı bastı sinəsinə, üzün döndərdi divara. Və bəka, buka, əl şədidə. Şiddətli formada ağlamağa başladı. Üzün döndərdi, utandı Hazreti Aleyhisselam. Üzün döndərdi divara, bəkdən bəkdən hayayla ağlamağa başladı. Xanım Ümmülbənin gəldi. Dedi, ağa, nə olub? Məgər nəsə naqislik var xilqətində. Buyurdu, yox, Allah onu ən gözəl surətdə yaradı, Ümmül bənin. Dedi, bə, niyə ağlayırsan belə, niyə bu cür ağlayırsan? Dedi, yuqta'u yadahu, əllərin kəsəcəklər onun, qolların kəsəcəklər. Ümmül bəninin rəngi qaçdı. Rəngi qaçdı Ümmül bənin. Dedi, niyə, nə vaxt, harda? Əleyhissalam dedi, bi ərzi taf, Kərbəlada, təfdə. Yevmu Aşura, Aşura günü, Ümmül bəninin rəngi qaçıb. Birdən və əşara iləl Hüseyn, birdən İmam Hüseyn ağaya işarə elədi. Əleyhissalam, bax indi, sən Ümmül bəninə bax, qalə lihaza, dedi, bax buna görə şəhid olacaq. İmam Hüseyni göstərdi. Elə ki İmam Hüseyni göstər, sən Ümmül bəninə bax, hardadır ye belə qadınlar. İmam Hüseyni göstərəndən sonra fətəbəssəmət, bax, başladı gülməyə, təbəssüm eləməyə, Ümmül bəninə başladı gülməyə. Dedi ki, və qalət ovladi və təhdəl xabra, fidaun li ovladi zəhra, mənim balalarım və hər şey qurban olsun zəhranın balalarına. Bu sözü dedi. Amma demək hara, görmək hara, demək hara, görmək hara. Demişdi Abbas, nə bada, nə bada, nə bada, nə bada, nə bada, Hüseyn, öləsən sağ qalasan, Abbas. Demişdi, nə bada, nə bada, Hüseyn girə, sən oturasan. Demişdi, nə bada, Hüseyn ola, sən uzanasan. Bir dəfə İmam Hüseyn ağa girdi içəri, Həzrət Abbas yatmışdı. Həzrət Abbas yatmışdı, Ümmül bənin istədi, o yatsın, qoymadı, dedi, dəymə, mənim qardaşım yatır. Dedi, dəymə, girdi içəri, Həzrət Əbəlfəz uzanıb, oyandı, gördü İmam Hüseyn başın üstündədir, elə pərt oldu, elə utandı ki, ayaq uzatmışam məni Həzrəti Hüseynin qabağında, amma aşura günü çarəsi olmadı, istədi ayaqları yığsın da yığa bilmədi. İmam Hüseyn dedi Əbəlfəz, narahat olma qardaşım, narahat olma, ayaqlarımı yığmaq istəyirsən, yığma, narahat olma. Çıxdı xeymələrdən getdi su dalıyıca, su dalıyıca gedəndə yolda dedi ki, Əbəlfəz, ölərsən bir dəmə, döyüşdü ha, döyüş meydanıdır ha, gör neçə yüz nəfər dünyanın fəratın kənarında, Əbəlfəz, birdən gedərsən qayıtmazsan ha, get bir dənə ağlığını əlindən öp. Qayıt bir dənə Hüseynin əlindən, qardaşın əlindən öp. Qayıtdı da gördü İmam Hüseyn ağa da gəlir. Ağlaya-ağlaya gəlir. Dedi Əbəlfəz, döyüşdü, birdən gedərsən, gəlməzsən. Uşaqların yanında görüşə bilmədim. Bir dənə o uzun qollarını sal boynuma, bir qucaqlaşaq. Bir qol boyun olar da, Əbbas. Birdən gedərsən, gəlməzsən, ha. La ilahe. Bir damcı oxşama oxuyuram, Kərbəlayı Həsən davam edilir. Bir damcı oxşama oxuyuram, İmam Hüseyn ağanın, bir də xanım Zeynəbin dilindən. Gəldi cəhanə yoldaşım, enni kürəyni qardaşım. Sənin bu nalələr, vaparırlar xanım Zəhranın yanına. Gəldi cəhanə yoldaşım, enni kürəyli qardaşım, gəlsinə müstədincə, xoş gəldin ay Əbəlfəz. Gəlsinə müstədincə,
Hoş geldin ya ben. Okşama dedim, sine vurma. Böyle vurursanız da vura. Yani sine yavaş vur ya. Sine vurma, okşamaya kulak as. Göz yaşından söz eyleme. Oturup imam senin ağa başının üstünde ağlayır, gözün yaşını dökür. Göz yaşından söz eyleme. Derdüm bana naz eyleme. Göz aç Hüseyin'e kardeş. Tökme üzere göz yaş. Hanım Zeynep'in dilinden. Zeynep diyor lay lay sene. Kardeş kadın değilsin bana. Sesli göz aç deyince kollara bacı kurban. Dağ tek dayağım kardeşim, her karivanda yoldaşım. Aydan güzel üzün var, bir cilt ala gözüm var. Mene Allah verirdi güzel pay. Diyerem kardeş her gece lay lay. Seni Allah lütfedip atama, bağırgan anama, Muhsin'in evezinde. Geldi cehane yoldaşım, bana hem diyey. Geldi cehane yoldaşım, elini kürekli, elini kürekli kardeşim. Gel sinem istediğince, gel sinem istediğince. Hoş geldin aya belfez. Hoş geldin aya belfez. Ela lehnetullah lel gavuz.